Aprelin 8-ci saat 14 radələrində Ağcabədi rayonunun Haramı adlanan ərazisində 1981-ci il təvəllüdlü Yusifov Elbrus Camaloğlunun elektrik dirəyində yıxılması nəticəsində almış olduğu xəsarətlərdən hadisə yerində ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Kanal 13 xəbər verir ki, bu barədə Modernaza prokurorluqdan məlumat verilib. Məlumata görə Ağcabədi elektrik şəbəkəsində elektrik avadanlıqları işləri mütəxəssisi işləyən Elbrus Yusufov qeyd edilən ərazidə yüksək gərginlikli elektrik xəttinin bağlandığı dirəklərə bərkitmə işləri aparılması zamanı yıxılıb. O baş nahiyəsindən aldığı xəsarətlərdən hadisə yerində də ölüb. Faktla bağlı Ağcabədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162.2 əmək mühafizəsi qaydalarını pozma, ehtiyatsızlıqdan insan ömrünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanıb. Hazırda iş üzrə istintak hərəkətləri davam etdirilir.